Rəbbisa dərsimizə xeyir dua ver, sənin müqəddəs adından dua edirik. Amin. Əzizlərimiz, bu günləri Eden bağı, Eden əhdinə baxacağıq. Eden əhdi birinci əhddir ki, Tanrı birbaşa insanla kəsir. Eden əhdi adlanır, çünki bu əhd peyman Tanrı ilə Adəm arasında Eden adlanan bağda quruldu. Yaradılış kitabı 2, hərdən başlanğıc kitabı deyirik, hərdən yaradılış, eyni kitabı nəzərdə tuturuq. Yaradılış 2, 8 və 9 qeyd edin və ikinci fəsil 15, 16, 17-ci bəndlər və həmçində burada daxildir Yaradılış kitabının birinci fəsili 26-dan 26-cı bənddən 33-cü bəndik. Hərdən bu Eden əhdi həmçinin də işlər əhdi adlanır Xristiyan aləmində. Keçən səfər dedik ki, müqəddəs yazıda biz iki növ əhd peyman görürük ki, Tanrı insanlarla kəsir və dedik ki, şərtli var və şərtsizi var. İkisi şərtlidir, yadınızdadır dedik və şərtli əhdlər o deməkdir ki, insanlar həmən bu əhdin şərtlərinə tabi olmalıdırlar ki, vəd olanı ala bilsinlər. Qalanı isə şərtsiz əhdlərdir. Harada ki, Tanrı öz hissəsini, öz öhdəçiliyini yerinə yetirəcək, insanın əməllərinə baxmayaraq. Oldu dostlar və yadınızda da dedik keçən dərsdə Eden əhdi və Musaya verilən əhd. Oldu, bunlar ikisi şərtlidir. Qalan altısısa şərtsizdir. Deməli, həmən bu Eden əhdi şərtli əhddir. Çünki Adəmdən tələb olunurdu ki, o itaətli olsun. Yəni şərtlər var idi bu əhdə ki, nəticəsini ala bilsin. Oldu, körlanmasın bu əhd. Ondan itaət tələb olunurdu. Və həmən bu əhd bayaq öncə dediyimiz, daha doğrusu öncə dediyimiz həmən bu əhd Yaradılış kitabının ilk fəsillərində tapa bilirik. Haradakı Tanrı Adəmlə bunu qurur. Gəlin oxuyaq. Əvvəl istəyərdim ki, başlanğıc Yaradılış 2-ci fəsil 8 və 9-cu bənd. Sonra Rəbb Tanrı şərqdə yerləşən Edəndə bir bağ saldı və yaratdığı insanı orada yerləşdirdi. Rəbb Tanrı torpaqda gözəl, görünüşlü və yemək üçün şirin meyvəli, cürbəcür ağaclar yetişdirdi. O, həmçinin bağın ortasında həyat ağacını və xeyirlə şəri bilmə ağacını yetişdirdi. 2 bəndə baxaq, 15 və 17. Rəbb Tanrı insanı götürüb Eden bağına qoydu ki, oranı becərsin və saxlasın. Rəbb Tanrı insana əmr edib dedi ki, bağdakı bütün ağacların bəhrəsindən istəyəndə yeyə bilərsən. Ancaq xeyirlə şəri bilmə ağacının meyvəsindən yemə. Çünki ondan yeyən gün hökmən öləcəksən. Bu bir parça, o biri parça da mən belə ikinci fəsildən başladım. Çünki bu daha dəqiq deyir Eden bağından və birinci fəsil 26 və 30 bu da aiddir bu əhdə. Yaradılış 1.26. Sonra Tanrı dedi, öz surətimizə və bənzərimizə görə insanı yaradaq, qoy o dənizdəki heyvanlara, göydəki quşlara, yerdəki heyvanlara, bütün yer üzündə və yerdə sürünən canlıların hamısına hökmranlıq etsin. Oldu, çox gözəl. Tanrı insanı öz surətində yaratdı, Tanrının surətində yaratdı, onları kişi və qadın olaraq yaratdı. Tanrı onlara xeyir dua verərək, törəyib çoxalın və yer üzünü bürüyüb, ona sahib olun, dənizdəki heyvanlar, göydəki quşlar, yerdə sürünən bütün canlılar üzərində hökmranlıq edin. Amin, dostlar. Bax, burada həmən bu əhd peymanı təşkil edən parçalardır. Həmçində qeyd edək, yazın bunu zəhmət olmasa, Hoşşeyə Peyğəmbərin kitabında 6-cı fəsil 7-ci bənddə həmən bax bu əhd haqda qeydi tapırıq.
olduğu müraciət var. Orada yazılıb 7-ci bənddə. Ancaq onlar Adəm kimi əhdi pozdu. Orada mənə xəyanət etdi. Oldu hansı əhdi? Bax, bu həmən əhddən söhbət gedir. Edəndə olan əhdi. Bəzi teoloqlar həmən bu əhdə 5 sahə, 5 müxtəlif öhdəçilik təqdim edirlər ki, Adəm riayət eləməli idi. Ancaq həmən bu əhdin əsas əmri Adəmə Yaradılış 2:17-dədir və bayaq oxuduq ki, xeyirlə şəri bilmə ağacının meyvəsindən yemə. Çünki ondan yeyən kimi hökmən öləcəksən. Bu əmr, hələ bil ki, Tanrının vədini göstərir və xeyir-dua alacaqsan bu bağda və hər şeydən yeyə bilərsən, həyatın ağacından. Bütün bu gözəl şərait sənin üçün yaradılıb, ancaq xeyri və şəri bilmə ağacına toxunmursan. Toxunsan, buna görə cəza olacaq. Olduğu, yəni itaətsizliyə görə cəza olacaq. Və həmən bu əhdə Tanrı Adəmə həyat və xeyir-dua vəd verir və ancaq şərtlidir bu vəd, çünki Adəm bir ağaca toxunmamalı idi. Toxunanda hər şey pozulur. Və Adəmin həmən o cəzası itaətsizliyinə görə onun həm ruhani, həm fiziki ölümüdür və həmçində torpaqda lənətlənir. Bibliya belə danışır. Adəmin günahlarının nəticəsindən biri o idi ki, deyilir ki, alın təri ilə, ağır zəhməti ilə axırıncı günlərinə kimi işləməli idi. Bunu da görürük. Gəlin baxaq. Yaradılış kitabı 3-cü fəsil. Çox maraqlıdır bu. 17-ci bənddə deyilir ki, sonra Rəbb Tanrı Adəmə dedi, arvadının sözünə qulaq asdığın üçün, qadağan etdiyim meyvəsini yemə dediyim ağacdan yediyin üçün sənə görə torpaq lənətlənir. Ömrün boyu zəhmətlə torpaqdan yemək əldə edəcəksən. O sənə tikan və qanqal bitirəcək. Sən də çöldəki ot ələfi yeyəcəksən. Alın tərinlə çörək yeyəcəksən. Axırda torpağa qayıdacaqsan. Çünki oradan götürülmüsən. Ona görə ki, yerin torpağındansan. Torpağa da qayıdacaqsan. Oldu. Yəni, bu şərtli bir əhdir və çox aydın şəkildə Tanrı bunu Adəmə deyir. Və burada haradasa bir 5 məsuliyyət var ki, Adəm yerinə yetirməli idi. Məsələn, birincisi, doğub törəməli idilər və insan irqinin atası olacaqdı Adəm. Birincisi, ikincisi, Rəbb ona deyir ki, bütün yer üzünü doldurun. Üçüncüsü deyir ki, heyvanlardan və yaranmış üzərində hökmran sənsən oldu. Və sonra da deyirdi ki, bu bağında qeydinə qalacaqsan. Suvaracaqsan, biçəcəksən, becərəcəksən, oldu. Və ən vacibi həmən bax, ya 4-dür, ya 5-dir, siz qeyd edirsinizsə ki, şəri və xeyri bilmə ağacına sən toxunmursan. Əsas, əslinə qalsa, bütün bu əhdin ürəyi elə bax bu sözdür. Ki, bir dənə bu ağaca toxunmursuz, oldu. Və Yaradılış 1:26-28 orada deyir ki, sən hər şeyin üzərində hökmranlıq et. Yəni, bu insanın unikal olduğu haqda deyilir. Yəni ki, bütün yaranışa baxanda biz görürük ki, necə Tanrı insanı yüksək tutur, o onun yaranışın tacıdır olduğu və həmçinin də insan Tanrının təmsilçisidir, olduğu nümayəndəsidir. Həmən bu yaranış üzərində olduğu başdır. Qeyd edə bilərsiniz, Zəbur 8:6 çox gözəldir. Deyilir ki, hər şeyi qoyub insanın ayaqları altına ki, o hökmran olsun. Yaradılış 1:27 və 28 deyilir ki, Adəm və Həvva Tanrının surətində yaradılmışdı. 28-ci bənddə deyir ki, Tanrı onlara xeyir-dua verdi. Bu artıq ikinci dəfədir qeyd olunur ki, xeyir-dua verdi. Birinci fəsil 22-ci bənddədir. Olduğu ki, Tanrı bunlara xeyir-dua verir
Bu ona müraciət edir ki, bunlar törəyib çoxalsın oldu və dənizlərdəki suları doldurun, quşlar da yer üzündə çoxalsın. Amin. Və Tanrı verib. Tanrının bu istəyidir. Bu onun təşəbbüsü idi. Bu əhd onun təşəbbüsüdür. O verib. Dərhal yer kürəsini yaradandan sonra o qərara verir ki, öz təmsilçisini yaratsın. İnsanı oldu və xüsusən insan üçün Bibliya belə deyir ki, Tanrı bağ saldı. Oldu Edəmin içində. Yaradılış 2:8 oldu. Deyilir ki, cənnət saldı. Çox maraqlıdır. Rus tərcüməsində yazılıb ray, cənnət. Azərbaycanca bağ. 2-ci fəsil 15-ci bənddə deyilir ki, Eden bağı. Maraqlıdır ki, İbrani dilində qan sözüdür və o hələ bil ki, həm cənnət, həm də bağ kimi tərcümə edilə bilər. Və həmçinin də o sözün mənası mühafizəli olmaqdır. Sərhəd var, oldu, qoruyur bizi. Qeyd edə bilərsiniz Yeremiyanın mərsiyələri 2:6. Yəni ki, Tanrı xüsusi bir yer yaradıb insan üçün, ki, insan hökmran üçün. Onun adı Edemdir, oldu, Edem yerində yaradıb. Və Edem də İbrani dilində bu sözə uyğun gəlir. Feyziyab, zövq almaq. Nehemiya 9:25, Zəbur 36:9 məncə. Bilirsiniz, Yaradılış 2:9 deyir ki, gözəl, görünüşlü və yemək üçün şirin meyvəli cürbəcür ağaclar yetişdirdi. Yəni bu ki, o bu bağdan zövq alsın. Beləliklə, insan torpaqdan yaradılıb və yerləşdirilib Tanrının cənnət bağına ki, Tanrının huzurunda yaşasın. Və bu da Tanrının lütfünün təsiri idi. Bu Tanrının lütfüdür. Və hər gün Adəm həmən bu seçim qarşısındaydı. Ya o Eden bağında olan ağaclardan zövq alsın, feyziyab olsun, ya da ki, gözü düşürdü həmən o xeyri və şəri bilmə ağacına ki, onu yesin, oldu. Və bunu da qeyd edin. Xeyri və şəri bilmə ağacı Tanrıdan müstəqilliyi təmsil edir. Oldu ki, mən Tanrıdan asılı deyiləm, Tanrıdan müstəqiləm. Ancaq əgər fikir verdisə, bağın ortasında deyilir ki, Rəbb 2 ağac əkmişdi. Xeyr və şəri bilmə ağacı, bir də həyatın ağacı. Bax, Tanrı deyirdi ki, sən həyatın ağacından ye. Həyatın ağacı Tanrıya itaəti təmsil edirdi. Oldu ki, mən Tanrının örtüyü altındayam, Tanrının mühafizəsi altındayam. Bu da çox gözəldir. Və yenə də, bunu qeyd edin, əziz tələbələr. Əsas, həmən bu Edem əhd peymanının ürəyi odur ki, Adəm və Həvva xeyri və şəri bilmə ağacından yeməməli idilər. Ancaq təəssüflər olsun ki, onlar düşdülər və Tanrının sözündən çıxdılar və onların itaətsizliyinə görə ölüm daxil oldu və Adəm və Həvva ruhani mənada öldülər. Yəni, o zamandan daha Tanrını görmək, Tanrını eşitmək aradan götürüldü, münasibət qırıldı. Və indi onlar üçün yenidən doğulmaq, yenidən iman etmək lazım idi ki, öz rəblərinə qayıda bilsinlər. Oldu. Və sonra da vaxt keçdikdən sonra biz bilirik ki, Adəm və Həvva fiziki mənada öldülər və onların günahı bütün insan irqinə təsir etdi. Oldu, günah və ölüm daxil oldu. İndi insanlar qocalıb, xəstələnib, rəhmətə gedirirlər. Oldu, yəni ki, Adəmin günahı həmən bu şərtli əhd peymanı pozdu və insanları, bütün bəşəriyyəti düşmüş vəziyyətə saldı və gələn dərsdə keçəcəyik ki, hələ dərhal, çox tez Tanrı ikinci, yeni bir əhd peyman bağlayır və bu şərtsiz əhd peymandır, satın alma peymanı, əhd peymanı Adəm və Həvva ilə.
oxuyacağıq bunu gələn səfər. Bu Yaradılış kitabının 3-cü fəsli 15-ci bənddən oldu. Və maraqlıdır ki, həmən bu xeyri və şəri bilmə ağacından bunlar yeyəndə nə baş verdi? Ruhani ölüm baş verdi. İnsan Tanrıdan ayrıldı. İnsan həyat mənbəyindən ayrıldı. İnsan ruhən və fiziki ölümə düçar oldu. Və müqəddəs yazı öyrədir ki, Tanrı yeganə bir kəsdir ki, ölümsüzlüyə malik olandır. 1. Timoteyə 6:16. Yəhya 5:26 deyir ki, yalnız odur ki, onun özündə, həyat özündədir. Yalnız odur. Və sonra Bibliya deyir ki, məsələn, Eyyub 12:10 və yaxud Həvvardan İşləri 17:25 ki, o, bütün qalan məxluqların həyatını dəstəkləyir. Yəni, onun əlindədir. O verir həyatı. Buna görə də, bilirsiniz, insan özü özlüyündə ölümsüz deyildi. Yəni, sonu var idi insanın. Və bunun üçün də Tanrı həyatın ağacını qoymuşdu Edemdə ki, insan yesin və Tanrı ilə yaşasın ki, mövcud olsun hər zaman. Nə qədər Tanrı yaşayırsa, nə qədər itaət varsa, həyatın ağacından yeyirəmsə, mən də davam edirəm. Ancaq sözdən çıxandan sonra buna son qoyuldu. Dostlar, bax, bu əhd peyman çox vacib bir hissədir. Həmən bu Tanrının satın alma planında, yəni onu göstərir ki, necə insan qadir deyil ki, Tanrı ilə düzgün münasibətləri özü saxlasın. Hətta cənnətə yerləşdirilmişdilər. Gözəl bir mühitə Tanrı bunlar üçün yaradıb və bunlar bunun öhdəsindən gələ bilmədilər. Və nə yaxşı ki, Tanrı lütfkardır, Tanrı məhəbbətdir və bizi yaradıb və münasibət istəyir, qarşılıqlı münasibət istəyir və əhd bağlayır. Bax, dostlar, bu qədər bu Eden əhdi haqdadır. Düşünün bu barədə, o parçaları bir də oxuyun, Rəbb sizə xeyir dua versin. Ata bizi azad et, sənin müqəddəs adından dua edirik. Amin.